Xahiş edirəm, diqqətlə qulaq asın. O, eteğimi bunu devitsin de. Onu yap. Eşitiniz dostlar. Партнер был генеральный прокурор Азербайджана, он более 20 лет был. Партнер был генеральный прокурор Азербайджана, он более 20 лет был. Эштис, у меня партнер был генеральный прокурор Азербайджана. Эштис, мен соршам Илхам Алиевден. Жанаб өзіні бұ халға президент кімі сырьян Илхам Алиев. Сарам баш прокурорын не яқшы партнерлік елеймеш? Sen hara bakırmışsın? Ay millet, bir ülkenin baş prokuroru biznesmenisi vazifede ola ola kimdense partnerlik edilirse ve milyonlar üzerinde orada sarandan verirlerse o ülkede hukuk, kanun işleyer mi? Siz de filerçisiniz. Generalim prokurorum Azerbaycan'a пригласил меня к себе в кабинет и стал мне говорить, что я и моя семья ходим в секту, и я спонсирую секту. В этот момент мне пришлось 51% бизнеса своего передать семье Алиева. Эштис? Я уже вам сразу говорю, Асаз Мазалия. Prokuror deyir, bir gün mənə çağırdı, baş prokuror mənə yanına çağırdı, partnör da axı. Dedi ki, sən arvadın kilisə gedirsiniz və sən də o sektanı maliyyələşdirirsən. Adam Gürcüstandan gəlibdi, 600 milyon ildə dövriyyəsi var, Azərbaycan xalq ölür acından, it kimi yaşayırdı, bayıl keflərindədir. Baş prokuror da bunu çağırır, deyir ki, bəs bizdə məlumat var ki, sən güya sektanı maliyyələşdirirsən. Burada ancaq bir xristiyan qrupu yer, Azərbaycan da oldu belələri ilə. Və mən 51% deyib payımın kimə verdim? İşdiniz. Gəlin, başdan bir də qulaq asaq. Partnör bu, generalin prokuror Azərbaycan. On boyu 20 ilət bil. Generalin prokurorum Azərbaycanı priglasil mənə k sibə v kabinet i stal mənə qovarit, što ya i moya semya xodim в секту, и я спонсирую секту. В этот момент мне пришлось 51% бизнеса своего передать семье Алиева. Мне пришлось 51% бизнеса своего передать семье Алиева. А, что же мне? Demeli, dostlar, baş prokurorun çağırıp, sən sektiyə gedirsən, maliyyələşdirirsən deyib və mən öz biznesimin 51%-ni İlham Əliyevin ailəsinə verdim. Eşitdiniz? Mən soruşuram. Bu İlham Əliyevin ailəsi bunun gözü doymur. Bunlar nə qədər söküb dağlar? Bunun nəslində bir dənə bir qabiliyyət adam var yoxsa yox? Bir tane halal kazancıda yaşamak gibi. Yer mertine gidirler arvadıyla özü. Biri başına ne bileyim yaylık bağlıyı, kelağaya bağlıyı. Kur'an öpü yağını verir korur aslında burasına. Bu yeter öyle bir şeyle. Ha bu haramzadalıkla buralar Allah'a gerek geldiler. Allah'ın kazanı çok ağır olacak. İnanın bana. Allah'ın kazanı çok ağır olacak. Her sen vatanlar. Adamı çağırırlar 51% alıp verirler İlham Əliyevin ailesine. Второй момент, когда потом мне разрешили уехать с семьей в 2011 году, только выехать с Азербайджана. Ve sonra 2011 yılda buna icaza verildi, her şeyini alırlar, 2011 yılda bırakırlar geçsin. Мы переехали в Швейцарию. Ну, передо мной было прям четко поставлено, что я либо должен семью убрать оттуда и сам прекратить любое общение вообще, что я позорю семью президента, позорю партнеров своих, и это недопустимо в мусульманской стране. И, ну, я выберу, если придется это делать сейчас и в 100 раз, я опять выберу только свою семью. Dostlar, demeli, mesele nedi? Güya buna deyiblər ki, sen bayrakatından ölkənin adını batırırsan, prezidentin ailəsinin adını batırırsan və s. Yani niye girsən sektiya, xristiyanlığa girsən və s. Mən sizə bir şey deyim ki,
bütün dələduzlarının, bütün də dünya dələduzlarının milliyyətindən asılı olmayaraq sığınacağı iki yer var. Onun biri millətçilikdir, milliyyətçilik. Biri də dindir, məzhəbçilikdir, dindarlıqdır. Təbii ki, adam görünür indi xaricdə oturmalamaq üçün, sığınacaq almaq üçün. Burada belədir, Avropaya gəlib əgər sən İslamın əleyhinə danışırsansə, Xristianlığı qəbul edirsənsə, sənə bunun yolları açıqdır. Bütün qapılar açılır avtomatik olaraq. Görünür indi adam orada nəsə bir problemi olub istəyib ki, şeylasın, özünü bu qaydada təqdim edir. Görə bu Xristianlığı qəbul edir, budur, budur. Amma faktik olaraq adam uğrudur. Adam Zakir Qaralovla bir yerdə Azərbaycan dövlətini sizin bizim pulumuzu uğurluyub. Məsələ budur. Вот я где-то полтора года, наверное, за это время всё пытался вернуть свой бизнес, был в упадке, пил, нервничал, стрессы были, когда я сидел один в комнате и ко мне, ну, что-то такое, что я делаю с собой, что İl yarım deyəmən çalışdım biznesimi geri qaytaram. Çalıştım, araba kurşandım, vurdum, içtim, oturmuyor otakta, tek kaldım, neyin edin, ben de danışayım. Происходит со мной вообще, что я не понимаю, что я творю, что я делаю. Я от испуга этого схватился за Библию, начал читать Библию, спать с ней. İşte size deyim, oturdum otakta, vurdum araqta, neyin edin, narahat oldum ve korkudan Bibliyadan yapıştım. Ve vuruldum Bibliya ve hatta ondan yatırdım bir yerde Bibliyayla. Ну, тогда не было такого, чтобы я не мог просто понять, что со мной происходит. Я думал, может, я там, не знаю, нервы, стресс, это все время. И вот... Adam özünün o böyle de dine gelme halini yaradı, təsvir edir ki, böyle transda olubdu bu adam. Göydə oturmuş, bilinmiş nə baş verir. Sən demə Allah onun içinə bir mələk göndəribmiş, idarə edibmiş bunu. 4 февраля по 2 июля я был в таких размышлениях, что со мной происходит, что я пить бросил, не пил с того времени, не понимал, что почему я хватаюсь за Библию, и я вроде все равно, если даже не такой заядлый мусульманин, но я родился в мусульманской семье и все. 2 июля это было, когда вечером я сидел также один, и у меня пришло откуда-то, я не понимаю, что я хотел сделать на 3 июля, объявить, я сам 2 числа это сам покаялся перед Господом, я не знал даже, как это делается, я просто встал на колени и просто попросил прощения у Господа и... Сказал, что я с тобой, хочу жить с тобой после этого, не хочу свою жизнь тратить впустую после этого. И 3 июля на свой день рождения я набрал супругу и сказал, что я принял Господа. Столько лет это ты молилась, мечтала, сегодня мне это пришло, и я сегодня принял Господа, и я Господа. Был я... Все разные ветеринар июля, Мерчим-Азумерада, Стрестор-Офту, Quran bəh-bəh yapışı Bibliyadan, an üçün daha günüymüş və o gündən Allaha inanmağa başlayıb, özü deyir ki, mənim düzdür, Müslüman ailəsində doğulsam da belə bir səndi Müslüman olmamışam, özü etiraf eləyir. Gözü mən dedim ki, adam ola bilməz ki, İslamı bilə, dərk elə, duya, sonra da ondan dönə mümkün deyil dönmək. Balı yiyəndən sonra, balın dadını biləndən sonra, sən dönüb, məsələn, qəndə, nə bilim, qəmfədəzədə yapışmazsa ki, bar olan yerdə dostlar. Baxmayaraq ki, mənim xristianlığa böyük hürmətim var, bilərsiniz. Xristianlığa böyük hürmətim var, o da dini kitabdır, Allah göndəribdir. Hər sən də özləri etiraf edirlər ki, o da saxtakarlıqlar var və s. Amma hər halda insanların bir dininə hürmətlə yanaşmalıyıq. Sadəcə olaraq mən özüm qurban məmmətli olaraq qəti əminəm ki, İslam dini kamil dindir, sonuncu dindir. Ondan geri dönmək insanın özünün naqisliyi ilə bağlıdır. Mənim burada dostlar İlqar Hacıyevi sizə təqdim eləməklə onun şəxsi keyfiyyətləri, dini mini mənə maraqlandırmır. Mən istəyirəm, siz biləsiniz ki, Azərbaycan necə adamların əlində can verib və can verməkdədir. İlham Əliyev bunlar hamısı necə? Şöyə, kətori imel milərdir, bu, ne zəyir, znamenit, ne zəyir, tam... Много чего в этой жизни достиг, оказался на самом такой точке, когда Бог
опустил меня на самый низ, и я понял, что кроме Господа Бога и моей семьи у меня никого в этой жизни никого нет. Я сейчас просто благодарю, что я все в жизни потеряв, приобрел Его. Это самое мое большое богатство в жизни. И то, что сегодня мои дети со мной ходят в церковь, я с супругой могу ходить в церковь. Для меня это важно. Я только Его благодарю. Потеряв все в нашей жизни, я приобрел Господа. А işte dostlar, ben her şeyi bitirdim, milyarda milyonlar gitti, hayatın dibinden kalktım ve ben ailemle bir yerde evladım oğlum gitti kiliseye. Allah sabit kadem eylesin, hiç olmasa Hristiyan kimi yaşasın. Dostlar, aziz vətənlər, benim aziz bazba kardeşlerim, benim şəxsi özümün görüşüm belədir ki, ümumiyyətlə, hər hansı Allahsız olmaqdandırsa, hər hansı bir dinə tapınmaq yaxşıdır. Allahsız olmaqdandırsa, hər hansı bir dinə tapınmaq, sitayiş eləmək yaxşıdır. Daha yaxşı olar ki, müsəlman olasan, İslam'a gələsən. Bu başqa məsələdir. Amma gəlin görək sonra nə baş verir. Владелец строительной компании SDI Group Ильгар Гаджи сколотил целое состояние, обманывая дольщиков и партнеров по бизнесу. Наставил сотни семей без крыши над головой, распилил деньги на госзаказах, кинул партнеров и контрагентов, был объявлен в России в федеральный розыск и сбежал в Германию. Həmin bu Allah'a tapınan və kilisə gedən oğlan, sən demə Azərbaycandan gedir Rusiyaya, orada da akordun kampanyasını yaradır və yüzlərlə adamı atır. Həm dövləti atır orada, həm də yüzlərlə ayrı fizik şəxsləri atır. Aslan Hüseyin Yonvuriz Şveysariyu, pabliyecek sayı milyardım. İndi başa düşdünüz, Şveysariyaya gedib, adam nəyə görə kilisədən məhbər yapışır. Avropada xoş deyil də beləcəklər. Сейчас обманутые дольщики пытаются добиться экстрадиции Гаджиева. Для них это единственный способ вернуть украденные деньги. Русские депутаты талап ediyorlar ki Gaziyev'i dala qaytarsınlar. Ki o uğradığı mallar alsın. Cəmatlarım da pul yığıb göyə tikəcək onlara. Çıxıb aradan. Но двуличный Гаджиев не намерен возвращать награбленное. Сидя в Германии, он прикидывается жертвой рейдеров и переводит стрелки на кинутых партнеров. İşlirsiniz ha, gidip Almanya gizlenip orada, Şveysariyada milyardlar var ha Şveysariyada. Bədbaxt Azərbaycanın pulu da sizden burada. Zakir Qaradov kimi namussuz gədə kömək edib durub arxasında, baxdığında nə vergi, nə mergi, nə nədələt edələr, heç yoxlanmayıb, baxmayıblar. O qırıb töküb almışsın Şveysariya bankına, gedib durub Almanya'da banka yaxında. Ye, xımır xımır yeysən, ölürsən azından, öl, ölməlisən. Necə ki talihini sahib çıxmamışsın, ay millet, ay mənim bacı qardaşım. Belə olacaqdır, baxın. İlgar Gaciyev rodilsa v Azərbaycanı. Serigin 90-lıq Gaciyev zanimalsa строительным biznesom i osnaval korporasiyu Akord. On ne rodilsa v Azərbaycanı, on rodilsa v Armeniyi. Крышу ему местным генпрокурором Закиром Гараловым. В 2008 году компания Гаджиева освоила масштабный проект по строительству автомагистрали Баку-Куба. Строительство обошло государству в 620 миллионов долларов. Азам ватанлар, деяр дослар, Баку-Куба йолу чекиз 2008 йилда 620 миллион доллара. Гетмис о йолуна. Бакыдан Кубе гетмисиз. Kuballar, Bakı gələndə yol necədir? Mən hələ o vaxtı, 2000 deyimdə, mən sizə 15-2016-cı illərdə gidin mənim Facebook'u görəcəksiniz. Mən o yollardan canlı efir vermişəm, çəkib yaymışam. Dağılan beton, alt üst olan yol, küçələr, yeyilən milyardlar. O vaxt demişəm. Məndən qabaq da yazanlar var idi. Azərbaycan jurnalistləri, namuslu adamlar hey yazıb deyirdilər, kəkçilər, bunlar millətin anasını ağladıblar, ölkəni talayırlar, yollar dağılır, pullar hara gedir? 620 milyon dollar, Baku-Quba. Представители Аккорда уверяли заказчика, что дорога прослужит минимум 30 лет. Спустя 3 года магистраль пошла гармошкой и по... 30 il güvəd eləmişdilər ki, istismar olunacaq həmin yol, 30 il. Bir ildə çəkmədi, bir ildən sonra bilirsiniz da,
Dağlar мне geldi yolda ve dağılmalar başladı. Крылы с трещинами и ямами. Теперь государство вынуждено вливать миллионы в ремонт трассы. Даже... İndi əlavə milyonlar xərcləyir Azərbaycan dövləti ilə məli bu yolları qaydaya salsın. В том числе постигло дорогу Зых аэропорт. Правительство не успевает ремонтировать проседающий бетон. Гаджиев получил за ее строительство 250 миллионов долларов. Necədir sizin üçün? Bakıdan o Зых yolu var ya aeroportu, havalimanına. O 250 milyon. Necədir? 250 milyon. O yolu ilə asfaltın çəkmiyorlardı. Su ucuz başa gelirdi. Zakir Qaranovun oğurladığı pulları da Azərbaycanda gənc ailələrə mənzil alıb vermiyorlardı. Mənzil tikmiyorlar. Pulsuz, pərəsiz. Ha? Təsir pulsuz eləmiyorlardı. Azərbaycanın talantlı, savadlı uşaqlarını o pulun hesabını oxudardı xarici ölkələrdə. Azərbaycan ordusundan maaşı silahlar alınardı. 5-10 dənə erməni o pulla verbovat eləmiyorlardı. İşte, özü başa da bilərdi. Bəli, bəli. O pullar Rusiyada hüquq mühafizə orqanlarına, dövlət orqanlarına, kütləvi informasiya vasitələrinə kadr yerləşdirərdin, təbliğat aparardın. O pullar Avropada böyük-böyük informasiya agentliklərinə danışıb, Qarabağ həqiqətləri ilə bağlı böyük məqalələr yazdırıb yaydıra bilərdin. Qabiliyyətli övladları çıxartdırardın dünyanın böyük televiziyalarında Qarabağla bağlı, Ermənistanın saxta tarixi ilə bağlı müsahibələr verərdilər. Amma yox. Ölkə oğruların əlindədir dostlar. Ona görə bu gün Алим Даров, Ильгар Гаджиев в связке с прокурором строил жилье низкого качества и держал страхи местных дольщиков. Eşidirsinizmi? Açıq şəkildə bunu Rusiya göstərdi və mən oradan götürmüşəm proqramını. Göstəriblər. Deyir baş prokurorla bir yerdə payçıları alladı bunları uğurlayıb yeyiblər və baş prokurorla da onları qorxudub. Жители построенных аккордом жилых комплексов уворачивались от отваливающихся фасадов зданий, застревали в лифтах и жили без дверей в подъезды, Гаджиев со своими дружками безнаказанно выводил деньги из компании. Кейфиясыз эвлер, өртүлмөгөн капылар, дагылган диварлар, кусан сувахлар, адамдын башын төрдөн сувахлар. Бирисиз аккордун ки биналарын мен бир коншум бар, жакшы бир сөз деди, деди ки аккордун биналары кütləvi кыргын силахлардыр. Kütləvi qırğın silahları. Bir dənə bir arada bir 4-5. Allah uzaq eləsin ki Bakıda 7-8 ballıq zəlzələ olsun. Akordun binalarında yaşayanlara indən mən deyirəm. Gedin verin məhkəməyə. Keyfiyyətsiz mütləq yoxlatdırın binanızı. Keyfiyyətsizsə mal verdiklərinə görə pulunuzu geri alın. Gedin özünüzə ayrıca ev tikin. Bilirsiniz ki zəlzələ zonasıdır Azərbaycan Bakı. Orada böyle orta bir ballıq, zəlzələ olsa 5-6 ballıq, o akordun binaları hamısı yerinə yeksan olacaq. Kütləvi qırğın silahlardır. Mənim uğuluşum düz deyil. Generalni prokuror Qaralov zakrıval glaza na jalobi jiteli. Eşitiniz? Prokuror, generalni prokuror Qaralov zakrı glaza na jalobi jiteli. Yani sakinlərin şikayətlərinə bu adam göz yumub. Bir baxın da bunun sifətinə. Tanınız bu adamı efirdəkini. Millət, valla bizim axırımız yaxşı olmayacaq belə geçsə. Bizim axırımız yaxşı olmayacaq, inanın mənə. Biz Qarabağ ala bilərik. Biz sabah Xankəndini də alacaq, amma Bakıda heç vaxt ala bilməyəcəyik belə geçsə. Biz Azərbaycanı, biz Qarabağı xilas eləyə bilərik, Azərbaycanı xilas eləyə bilməyəcəyik. Bu gediş ki var, bu yanaşmacı var xalqımızda, qətiyyən. Zakir Qaranov çoxdan həbs olunmalı idi. Bütün varı yoxu müsadə olunmalı idi. Nə tər olur ki, Qurban Məmmədovun qanunu, evini, bir dənə evi var Qurban Məmmədovun. Övladının evini söküb töküsən yerə, İlham Əliyev. Zəxir ola, Azərbaycan dövlətini, büdcəsini tayyan bu gələni, bu günə qədər həbs eləməmsən. Onu uğurladığını alıb gəti yerinə qoymamısan? Mən belə baxıram, əslində baxsaz, çox dərin analiz eləyəndən sonra başa düşmüşəm ki, bu İlham Əliyevin səndə yazığın xəbəri yoxdur. İlham Əliyev bunların şərik deyil səndə mən. Çünki o vaxt axı xəbər yayılmışdı ki, bu Akord ailənin şirkətidir. Mən inanmırdım, elə bilirdim ki, şayədir, yəqin siz inanmırdınız da, indi o vaxtı
Bütün oğurlayanlar hamısı yazırdılar oğurluğundan adını Mehriban ayağına, Mehriban Aliyevan ayağına, prezidentin adı vice prezident. Bir de İlham Aliyevin ayağına. Düzdür mü? Kim evin söküyor, oğurluyor, dağıdır deyirlər ki, yuxarıdan evdə filan ki, sevdik ediyordu. Məsələn, Gəncədə Pərvanə xanım adlı bizim bir qeyrətli bacımızın orada Cavadxan 34 ünvanında düz Gəncə İcra Hükümətinin qarşısındadır. Gəncəlilər burada hamısını saralmayırım, bilirlər söhbət nədən gedir. O yuxarı gedəndə İcra Hükümətinin qabağı edən məsələ namaz qılmağa sol tərəfdə tələ tikibləri, indi ticaret mərkəzi, hotel, motel, Cavadxan 34. Sonra orada birinci mərtəbədə Pərvanə xanımın obyekti olubdu. O vaxt Elmar var idi, o quldur. Xanlar Vəliyevin qardaşı, hərbi prokurorun qardaşı. Və o söhtü-töhtü yerə dağıtdı, adamın pulunu vermədi Pərvanə xanımın. 7-8 il, 10 il davam elədi mübahisə, pulunu vermədilər, əvəzini vermədilər. Hətta mən Azərbaycan tərk eləyənə qədər o iş davam eləyirdi. Ya, bu hadisə olmuşdu 2008-ci ildə. Mesela o vaxt Elmar da deyirdi ki, gözümü götürmemişim ki, bunu ben Mehriban Əliyevə burada şey dikirik, mərkəz dikirik. Sonra doğrudan da sonradan gəncəllər bilirlər ki, həmin ünvanda doğrudan böyük yekə bir bu paşadı nədir, paşa holdingdə nədir, onların böyük bir ticaret mərkəzi dikildi yekə. Ama Pərvanə xanımın məhz obyektin yerində, sən deyir Elmar özünə hotel dikib. Nədən sizin? Adın qoymuşdu Pərvanə, Mehribanlı. Vaxtında deyilir kimdir bu anı baxan. Sonra aydın olur ki, bu İlham Əliyevin yazığın evi zadı yoxdur. Heç, öyle əmlakına yaşayırmış. Onun hakkında deyilən o ay, nəvli, onun villaları var, zadı var. Mən hatta inanmıram ona. Burada təşrif edirəm ki, mənim o buralarımı çıxartdılar, evimi söhüklə dağıtdılar, onu tam söyləməsinlər. O Kemaladdin Heydərdən xahiş edirəm burada otağın birini versinlər, o mənzilin birini versinlər. Mesela mənim kızımın mənzilini versinlər şeye, İlham Əliyevə, yazıqdır, evsiz qalmasın. Oğlumun devrini versinler mesela Mehriban uşaqlarına ya Mehriban özünə, keyfsiz qalmasınlar. Dostlar, inanın mənim İlham Əliyevin evi zadı yoxdur. İlham Əliyev putada oğurluq eləməyibdi. Əgər o oğurluq eləmiş olsaydı, da bu adamlar işten çıxatmazdı ki. Ama indi bu zahir qarar məsələsində şübhə düşmüşəm mən. Açıq deyirəm mən sizə. Çox böyük şübhələrim yaranır. Ki, indi mən necə qərar veririm? İlham Əliyev bu oğurluğa şərikdir bunlara yoxsa yox? Şərikdirsə onun gərək ev eşi ola. Mənki kimi evsiz qalmaya. Düzdür mü? Şərik deyilsə onda niyə həbs eləməyibdir Zaki Qararov? Ha? Məsəl üçün o biri vardı nəqliyyat naziri. Nəydi onun adı? Məmmədov. Nəydi bizim o nəqliyyat naziri var idi? O zəhmət olmasa bilən varsa adını yazsın bura. Mənim yadından çıxan adı. Nəqliyyat naziri. Milyardlar idi, oğul yerindən aydı yerdi. Ne yerdi o da burada? Sonra onu niyə söyləmədi? Azərbaycanda oğurlar bilən, talamayan Ziya, sağ olun, Əlağa bəy yazdı, Elin bəy ya, Abdüləliyev yazdı, Milli Paşayev. Minnətdar mısın? Ziya. Ziya Məmmədov. Niyə başa düşmədi? Ne sorma bilər? Bunlar oğurda axı. Sonra biri var idi, o neydi? Bancı da battı, halkın da pulun yedi ha. Böyle bancının adı bir kırmızı yazırdı ev öyle. Baba evi neydi o? Bilen var onun adı neydi o? Çok maraqlı bir bancı var, bancı var idi onun. Kardeşi de kumarza da oynuyordu. Böyle ki Azerbaycan'ın kumar oyunlarında vermişler onun kardeşinin monopoliyasına. Bir defa bizim Hürriyet gazetinde de bizim bacı oğul da istedi ki o oyunları təşkil edersin, həbs elədilər. Mənim bacı olmaz elə ki, olmaz. Bu sahə bunlarındır. Heydər ha, babayım. Halal olsun. Hamısını tanıyırsınız siz. Heydər babayım. Onun kardeşi vardı, Rafiq babayım. Bunlar hamısı quldurlardı. Sonra bir oğlara getdi Avropada. Xadir bilirsiniz de, bilirsiniz bu şeyler. Allah xoşbaxt eləsin. Azərbaycana buna idare ediblər. Sonra biri var idi. İndi desin işləyir. Azaldı nədir? Havalimanında. Onun da haqqında İlhamla bağlı belə ailə məsələlərinin bağlı məyyə şairlə yayılır. Təbii ki, bizim işimiz Azər Firdim ailəsi olaraq insanların şəxs həyatı deyil. Amma, məsələn, yeyib dağıdırlar da bu. Adı da Cahangir nəydi? Bilirsiniz de onu. Sən bu adamla niyə gəzməyədə azadlıqda? Mən sizə bir huşunas kimi deyirəm dostlar, əzəm vətənlər.
Ve bana inanın, bunlar hamısı şahsen İlham Əliyevin başlığı altında, şahsının gösterişine uygun olarak dövlət əmlakını, sənin malını, sənin balanın boğazındaki son tikeni uğurlamaqla məşğuldurlar ve bütün bunların hamısının başında durur İlham Əliyev. İndi bunlar çalışırlar ki, bu qələbə deyək ki, nəticəsində istifadə eləsinlər müharibədən. Bax, ha, sənin mənim balam gedib ölüb yaralanıb, düşmənə qalib gəlmişik. İndi bunlar bütün bu alçaq hərəkətlərini uğurladıqlarını bu müharibəni silməyə çalışırlar. Və artıq bunu dedirdilər bəzi dırnaqarası deputatların əliyinə. Ki, güya bugünə də yığılan, uğurlanan pullar görürsün mü xərcləndi. Bildiniz nə baş verir? Mən bu gün əzizim vətənlər istəyirəm soruşam İlham Əliyev. Zakir Qarırov niyə həbs olunmuş? Ziyan Məmmədov niyə həbs olunmur? Cahangir niyə həbs olunmur? Keçmiş Rabitə Naziri, onun müavinləri niyə həbs olunmurlar? Keçmiş, daha doğrusu indiki Azərbaycan Bakı Universitetinin keçmiş rektoru Abil Məhərrimov niyə həbs olunmur? Ümumiyyətlə, bugünə qədər işləyən səndən bir yerdə nazirə niyə həbs olunmurlar? Niyə? Axı siz hamınız oğursunuz. Əgər onlar həbs olunmurlarsa, əzizim vətənlər, bircə nəticə var. Həbs olunmurlarsa, o demək ki, dediyim kimi, bunun başında duran İlham Əliyev özüdür şəxsən. Səhv deyirəmsə, burada yazıcı qurban durur. Sən yalan danışsan, sən böyükdən adırsan İlham Əliyev. İlham Əliyev belə olan deyin. Ay qardaşlar, səhv deyirəmsə, yazıcı qurban, sən səhv deyirsən. Və bu adamların uğru olduğunu sən əla bilirsən. Və oturursan, Peter'də mənim qardaşım. Hə, Peter'də bilirsiniz də, bu Sakir Qarılovun bir Məmişova doğuda şəriyi var ya, Vagif. Bizim Elvin İsayevi tutturan. Bilirsiniz mi? Peter'lilər. Mən sizdən hərəkət gördürəm, Azərbaycanlılar. Mən qeyrətli oğlanlardan hərəkət gördürəm. Birlik gördürəm ki, birləşəsiz çıxıb sözünüzü deyəsiniz. Adamlar Azərbaycan dövlətinin nefti qazı hesabına, pomidoru xiyarı hesabına milyonlar, milyardlar kazanıb, bu xalqın əlihinə istifadə edirlər. Bugün Rusiyada Azərbaycanlılar təqib olunur, işdən çıxarılır, bazarlarda sıxışdırılırlar. Bunu bilmirsiniz siz, bilirsiniz. Həmin bu Zakir Qarov kimi namussuzların şərikləri də o Vaqif Məmişovlar. Otur biri Peter'də, biri Moskvada, o da burada dağıdırlar bu ölkəni. Sökürlər. Və bu rejimə qulluq edirlər. Və bu həmin bu gədə ki var, Zakir Qarov. Bunun həmin o bizim xristiyan qardaşımızla birləşib uğurladığı pulları bir hissəsini göndərir Vaqif Məmişov. Peter'də, Rusiyada yatırdır orada burada biznesə. Bunu bilmirsiniz siz. Bilin, bunu bilin, eşidin, məndən eşidin bu şeyləri. Və nəyə görə İlham Əliyev gedəndə Peter'e gelir alvetçi ilə, oğurla, bandit ilə görüşür o Vaqif Məmişovla. Birisində görüşləri var. Elini sevib tuturandan sonra getdi ona bir savul dedilər. Niyə? Çünki o da onun tayıdır. Hamısı elinizi bildi. İlham Əliyev də, o da bu Zakir Qarılov da. Belə deyil, siz deyin qurban, belə deyil. Necə ola bilər ki, mən prezident olum? Mən bir məhsələnin rəhbəri olun, orada da alçağın biri belə açıq şəkildə uğurluq edəsin və gəlsin azadlıqda. Onda mən kiməm? Onda mən kiməm? Hə? Sizdən soruşuram, dostlar. İlham Əliyev, Zakir Qarılovun şəriki yoxsa yox, kim münasibətinizi yazın, bildirin. Şəriksə yazın, şəri olubsa yazın, hə? Şərik deyirsə yazın, yox. Əgər yox yazsınlar, belə çıxır ki, birazdan Zakir Qarov həbs olunmalıdır. Düzdür mü? Mesela Rabitə Nazir bilirsiniz. Bundan qabaq yedilə dağıtdılar, yanından tutdular, nə bilim o Bakı nədir o şey? Xətai rayonunda var idi, Bakı Kefun stansiyası nə idi? Beyrullah Sürov. Tutdular onu, yazdığın belinə şey yüklədilər. Düzdür mü? 5-6 tane xırda belə şeyi tutdular, məmuru. Güya ki, o boyda yeyintir, həll oldu, yetdi. Yox. Nazir özü etiraf elədi ki, mənə ayda 300 min dollar şapka verirdilər. 300 min dollar. 300 min dollar, haradasa orta hesabından götürəndə, məsələn, 50 minlik orta bir iki otaqlı ev,
Ayda 6 benzil. Ne dersiniz? 100 binden götürsen 3 tane benzil. 300 bini böyle villa götürsen böyle günde ayda bir villa. Ha ne dersiniz? Az Azerbaycanlı benim bazı kardeşlerim. Ha? Sen evine pamuk hıyar alabilmişsen uşağına. Düzdür mü? Derman alabilmişsen. O bu adam ayda 300 bin dolar. Mesela 2 tane menzil getirdi ona, 5 tane menzil buna. Bir ahlaksız bir sakladığı kadına bir tane hediye bahalı, 4 mertebe bir villa, bir tane bahalı maşınlar bile keyfden yaşayırlar. Sen de acından garıntı ölürsen. Ne gözdürsen. Ne teşlatlanmışsın. Şimdi gelin göre hele Zakir Qaradovdan başka daha neler var, neler.